Azərbaycan şairi Nizami. Nizami də eşq fəlsəfəsi. Arasaq dünyanın oluşunu eşqdə taparıq duruşunu. Xalqa xidmətdən zöv qalan kamil insan ruhunun özəlliyinə inanan Niçbin şairin bu görüşə uyğun bir fəlsəfəsi vardır. Nizamiya görə kainatın sülkəndiyi yeganə dayaq eşqdir. Bütün varlıqlar eşqlə dayanır və onunla hərəkət edirlər. Fələyin eşqdən başqa bir məhrəbi yoxdur. Dünya yalnız eşq manevelası üzərində dönməkdir. Eşqin qulu ol. Çünki qulluq ediləcək yeganə ağa odur. Ərənlər ancaq bu işlə məşğul olmuşlar. Eşqdən başqa dünyada nə varsa, hamısı oyuncaqdır. Asman aşiq olmasaydı yer necə yaranardı. Eşqdən nəsebi olmayan insanın 100 canı belə olsa yenə ölüdür. Leyli və Məcnun'dan götürdüyümüz bu fikir aşağıda çəkimi davam edir. İt kimi yalnız yemək və yatmaqdan kifayətlənmə. Bir pişik də olsa ona könül ver. Çünki bir pişiyin eşqi ilə aslan olmaq öz nəfəsinə düşüklüklükdən yaxşıdır. Eşkdən bir dənə olmadıqca kimsənin toxuma göyərməz. Eşk evinə sığınmasa heç kəs özündən əmin ola bilməz. Nizamiyə görə eşq cansızlara belə hakimdir.